Salam dəyərli abituriyentlər, hər birinizi salamlayıram. Mən Elnur Mehdili, yenə sizlərə bərabərəm. Bu gün də sizlərə növbəti bir sınağı, 19-cu sınağın izahını təqdim edəcəm. İzah keçməmişdən öncə hər bir kəsdən, bax bizi bu dəqiqə izləyən hər bir kəsdən xahişimiz budur ki, mütləq və mütləq YouTube kanalımıza abunə deyilsinizsə, kanala abunə olmağı unutmayın. Siz abunə olun, həmçinin ödənişsiz WhatsApp qrupumuzdan da faydalanın. Aydın olur mu yoldaşlar? Bax, WhatsApp qrupumuzdan faydalanmaq üçün 051 785 1525. Bax, bu nömrə WhatsApp-ına yazırsınız, biz sizə ödənişsiz qrupa əlavə edirik, həmçinin də bizim YouTube kanalımıza abunə olmaq şərti ilə. Gəldik sınav 19-a. Fikirlərdən biri səhvdir. Fərasət bacarıq sözü ilə yaxın mənim. Fərasətli oğlandır, bacarıqlı oğlandır və s. Eksponat sərgini nümayiş etdiyindən əşya demək. Bəli, inci müxtəlif nitkəsində aid amonim. İncimək feyli bir də inci qiymətli daşqaş. Təəssürat hadisənin baş vermə ardıcılığı. Təəssürat hadisənin insan beynində buraxdığı izdir. Təəssürat. Zaboza deyə bilərəm. G hərfi ifadə etdiyi səsləri ardıcı müəddim. Nöqtə, K, gəlir yəni 1-4. Acıqla, X, yəni belə gəlir 1. Təqvim, D-nin özü 2. Sınaq otağı bir də 3. Zabaca 4-1-2-3. 4-1-2-3. Yəni B bəndi. Hansı bənddə sayısı səhv verilib? 3,17 milyona 1956-cı 3,5-in noyabrın 8-ində. Baxın, biz rahat şəkildə deyə bilərik ki, 1956-cı 4-də 1956-cı yox, C olar təkcə. Cavabı C. Biri sifət deyil. Təbii ki, gözəllik isimdir, lıqlik isim düzəldir, gözəllik nə? 5. Hansı fikrin əvvələn bütün sözünü əlavə etmək mümkündür? Bütün sözünü əlavə et və doğru olsun, elə deyilmi? Baxaq. Sifətlər dərəcəyə dəyişə bilir, xeyr. Dəyişə bilmək xeyr. Bütün sifətlərin dərəcəsi var, amma dərəcəyə dəyişmək xeyr. İsimlər hallana, bütün isimlər hallana bilir. Hallana bilir. Bütün nitkisələ sual cavabı, köməkçilər cavab verə bilməz. Bütün sınırını həmişə bir əvəz edir, əvəz edə bilməz. Bütün say məncan növdə qurusu düzəltmə ola bilir, xeyr. Məsələn, müəyyən miqdar sayı qurusu düzəltmə olunur. Elə deyil, cavab olduğunda bütün isimlə hallana bilir, yəni beybə. Hansı sözün orfoqrafiyasında, orfeopiyasında 3 fərqli məqam var. Tələffüzdə 3 fərqli məqam var. Peşəkar rıx, fırlanma, işlədikcə, bütünlüklə, diqqətlə. Baxın, biz rahat şey deyə bilərik ki, baxın, diqqət olun, baxın, tələffüzü yazan diqqətlə. Baxın, diqqətlə. Demək, qıq əvəzlənməsi 1, lığın əvəzlənməsi 2, nının artırmaqını 3, cavab olacaq ebəndir. Hansı cümlədə şərt şəklində olan fel işlənmişdir? Şərt. Bilmək ki, şərt şəklində əvvəl birbaşa felin kökü və yaxud da başlanış forması gəlməlidir. Bu şəkillərdən bu hadisə baş verməlidir. Hər kəm dairəsi dərsinin vaxtını oxuyarsa, oxuyarsa, bu isə hissəcikdir. Çünki özünə bir qramatik şəkilçi gəlmir. Yadda saxlayaq ki, hissəciklərdən əvvəl mütləq və mütləq birdən olursa qramatik şəkilçi gəlməlidir. Amma felin şəkillərindən əvvəl ya kök gəlir, ya da kök leksik şəkilçi. Aydın olur mu? Bax. Gər boyandısa, boyandısa, yox, hissəcikdir. Əgər adamsansa, san isə, yox. Hərə bir saf ver, baxın, ver sarsə, birbaşa feylin kökünə qoşulur. Gördün necə? Cavab olacaq deyibəm, feylin şərt şəkildir. Ümumiyyətlə, şəkillər birbaşa feylin kökünə qoşulmalıdır. Hansı əvəzlər bir neçə nitq hissəsini əvəz edə bilir? Nə etdi, hansı neçənti necə? Baxın, yox, necə əvəz edə bilər? Məsələn, belə deyək də, biz rahat şey deyə bilərik ki, məsələn, necə əvəz edə bilər nəyə? Demək, həm zərfə, həm sifəti, sonra hansı, məsələn, həm sayı, həm də sifəti. Çünki sıra sayı hansı olan cavab verə bilər. Cavab olacaq C-bəndir. Gəlik 9-a. Leksimiyası yanlış verilmiş söz müəllim? Yanlış verilmiş söz. Təmkin özünü ələ ala bilmə bacarı, soyuqqalını özünü itirmə. Özünü itirməmə. Bəli, doğrudur. Qüsur, eyv, nöqsən, çatışman, cəhət, çatışman, bəli. Rayihə, xoş, iyi, güzəl, qoxu, ətir, bəli. Cəfəngiyyət, obyektdə mövcud olan varlı həqiqəti. Xoy, cəfəngiyyət həqiqətli deyirik. Cəfəngiyyət olmayan bir şey, cəfəng, olmayan bir şey, boş. Hansı mürəkkəb fiil defislə yazılmalıdır? Defislə yazılmalıdır. Baxaq, təbii ki, oturub durmaq. Baxın, yaxın mənan sözlərdir. Oturub durmaq, yəni əks mənan sözlərdir. Oturub durmaq. Oturub durmaq, gedib gəlmək üçün başqa və s. Gəliş mətnin. Bəhlul Danəndə hikmət. Bir gün Bağdadın tanınmış alimlərdən Şeyx Cüneyd Bəhlul Danəndəni görmək fikrinə düşür. Şeyx Cüneyd Bəhlul Danəndəni görmək fikrinə düşür. Yerinə öyrənir və yanına gedir.
Onca salam verir. Bəhlul dayananda onun salamını aldıqdan sonra kim onu soruşur? Şeyx Cünid cavab verir. Mən Şeyx Cünid Bağdadiyəm. Sənsən cəmatı marifləndirib doğru yola yönəldən? Bəli, mənim. O zaman söylə, yeməyi necə yeyirsən? Bəhlul dayanandan soruşur. Öncə bismillah deyirəm. Yemək öz qabağımdan yeyirəm. Başqalarının üzünə baxmıram. Kiçik loxmalar götür, hər birini ağzıma qoyduğumda Allah şükür edirəm. Yeməkdən öncə və sonra əllərimi yuyuram. Yemək yemək belə bilmirsən, cəmaata necə ağıl verirsən? Bunu söylə, Bəhlul ondan uzaqlaşır. Şeyx Cünəd əl çəkmir, arxınca gedir. Bəhlul soruşur. Sən kimsən? Yemək yemək bilməyən Şeyx Cünəd. Natiqlik qabiliyyətin necədir? Nə qədər lazımsa o qədər də danışıram. Nə çox, nə az, nə də həddindən çox. Yemək yeyə bilmədiyin kimi danışmağı da bilmirsən. Hələ bir söylə, necə yatırırsan? Şeyx Cünəd gecə namazdan sonra dua edib yatağına uzandığını deyir. Bəhlul, sən heç yatmağı da bilmirsən deyib, getmək istəyir Şeyx Cünəd Bəhlulun ətəninə yapışıb isir. Ey Bəhlul, sən bunları mənə öyrətməyənə qədər səni heç biri buraxmaram. Bəhlul cavab verir. Bilmədiyini etiraf edirsən. Buna görə də sənə öyrədirəm. Yediyi yeməklərdə əsas şərt yediklərin halal olmasıdır. Onlar halal olmadıqda sadiqların bir mənası yoxdur. Söz söyləməyənə gəlişdə o Allah rızası üçün söylənməli və həqiqət olmalıdır. Yatanda isə qəlbində kimsəyə qarşı kin-kin nifrət olmamalıdır. Baxaq, Bəhlul dayanandan dərs aldı belə deyir. Mətnlə bağlı düzgün fikirlə müəyyən. Şeyx Cünəd həyatının diri dini qanunlara görə yaşayan bir insan idi. Çox üzr istəyirəm. Baxaq suallara. Deyək ki, mətnə bağlı düzgün fikirləri müəyyən. Şeyx Cünəd həyatının dini qanunlara görə yaşayan bir insan idi. Baxaq görə doğrudan da belə deyilmi? Dini qanunlara görə bəli, çünki o deyirdi bismillah deyirəm, digər bir şeydir. 1. Bəhlul dindən uzaq dünyəvi dəyərlər üstünlük verən insandır. Dindən uzaq deyə bilmərik. Şeyx Cünəd, çünki dindən uzaq olsa o deməz də halal olsun. Şeyx Cünəd Bəhlulun həyata baxışını yanlış hesab edirdi. Yanlış hesab edirdi, xeyr. Yanlış hesab edirdi, qəbul etməzdi, yeri gəlmişəm. Bəhlul Şeyx Cünədi görməsə də onun haqqında eşitmişdi. Bəli, ona görə öyrənir və gəlir onu tapır. Bitdir. Mətnindəki obrazların heç birisinə aid deyil. Qarşısındakı ilə təkəbbürlü danışır. Təkəbbürlü yəni lovğa şəklində, baxaq ara bilirəm, bu tərəfdə də var. Demək, aid deyil, aiddir, haradasa. Özünü bütün alimlərin üstünə hesab edir, belə bir fakt yoxdur heç birisində. Bilmədiyini öyrənməyə maraq göstərir, Şeyx Cünəyə aiddir. Mərhəmətdə ən vacib insan dəyər hesab edir, belə bir fikir, belə bir fikir. Varmı? Yoxdur, 2-4. 2-4, sonra öz doğru bildiyini öyrətmədən imtina etmir, bəli, məsələn, Bəhlul imtina etmir. Cavab olacaq nə hansı? 2-4, yəni, ya bəli. Cədvəldəki düzgün fikri müəyyən, bizə düzgün fikir lazımdır. Elə deyil, baxaq. Baxaq görək, Bəhlul Şeyx Cünəyədə buna görə qınayır. Nəyə görə qınayır Şeyx Cünəyədə? Nəyə görə qınayır? Şeyx Cünəd din xadimlərinin adına layiq olma işlər görür. Xeyr, belə bir şey yoxdur. Şeyx Cünəd özünü yemək yemək bilmədiyi halda insanlara ağıl verdiyinə görə. 2. Şeyx Cünəd, indi Bəhlul Şeyx Cünəd buna görə qına. Şeyx Cünəd nə isə bilmədiyi zaman bunu etiraf etdiyinə görə. Xeyr, buna görə qınamaz. Buna görə qınamaz, hə? Bəli, Şeyx Cünəd buna görə, hə, üzr istəyirəm, təqdir edir. Təqdir edir, yəni alqış dayır. Bəli, 3. 2-3. Deyir ki, bəli, sən etiraf etdiyin üçün mən sənə öyrədərəm, deyir Eybəndi. Mətnə üzrə rəqim yazılmış hansı sözlərin kontekstə görə uyğun, kontekstə uyğun mənası düzgün verilmişdir. Baxaq əvvəl üzrəndə rəqim sözlərimizə bir göz gəzdirək. Demək, üzrəndə rəqim yazılmış sözlərimiz hanı bizim, hanı, haradasan? Baxaq. Demək, Bəhlul onu uzaqlaşır, həqiqi, uzaqlaşmaq. Sonra yatağına uzandığı, həqiqi, bir yerə qədər səni heç bir yerə buraxmaram. Buraxmaq, uzanmaq, bir də var idi, bir haradasın bəs, bir onda buradadır. Doğru yola yönəldən, yönəlmək, bax, yönəlmək, yadda saxlayı, yönəlmək, uzaqlaşmaq, uzanmaq və buraxmaq. Baxaq, indi biz mənalarımıza baxaq. Demək, mətnə görə kontekstə uyğun mənası düzgün verilmişdir. Bizə kontekstə uyğun, düzgün verilən məna lazımdır. İstiqamət göstərmək, bəli, yönəltmə istiqamət göstərmək. 1.
Əsl məqsəddən kənara çıxmaq, məqsəddən kənara çıxmaq yox. Bir şey tərəfi yönəlmək, getməsi imkan verir. Bəli, deyəsən buraxmaram. Bax, səni buraxmaram istiqamət. Yönəlmək, istiqamət vermək, buraxmamaq, getməsi imkan verməmək. Bir və dörtgəni peyvəndir. Mətnə təbliğ olunur. Mətnə nə təbliğ edilir? Baxaq. Elm adamlara hörmət etmək. Yalandan, haramdan uzaq durmaq. 2. İnsanlara qarşı küdürə saxlamamaq. 3. Deyir, qəlbində küdürət olmasın yatan zaman. 2 və 3. Deyəndir. Qarşıda rəqəm yazılmış hansı cümlədən çıxarsa mətn məzmunu xələl gəlməz. Yəni, onu çıxarsa, onda problemdir. Çıxar, geçsin. Baxaq. Demək, bir gün Bağdadın tanımış alimlərindən Şeyx Cünüb Bəhlul Danəndən görmə fikrində düşür, öyrənir və yanına gedir. Öncə salam. Bəhlul Danəndən ona salamını aldıqdan sonra, öncə salam, yerini öyrənir və yanına gedir. Bəhlul Danəndən onun salamını aldıqdan sonra kim olduğunu soruşur, Şeyx Cünüb cavab verir. Öncə salam verir, Bəhlul Danəndən salamını aldıqdan sonra. Biri çıxadı bilər kimi haradasa. Bir yenidən bir nəzər etdirəm sualımıza. Qarşıda rəqəm yazılmış hansı cümlələrə çıxarılsa mətn özü xələl gəlməz. Xələl gəlməz. Baxaq. Harsa biri çıxadı bilərik də. Bir gəlin baxaq qaydar. Bir. Sonra. Bunu gələn sözü uzaqlaşır. Şeyx əl çəkir, arxanız gedir, Bəhlul soruşur. Bunu söyləyib, Bəhlul ondan uzaqlaşır. Bəhlul soruşur. Sən kimsən? İkini çıxara bilməzsən. Mütləq arxanız getməlisə soruşsun. İki yox. Nə qədər lazımsa o qədər danışaram. Nə çox nə qədər danışaram. Üçü də çıxara bilərsən. Üç. Çünki əvvəlki cümlədə deyirdi nə qədər danışdığım. Üçə ehtiyac yoxdur. Bir, üç. Şeyx Cünəd necə namazdan sonra dua edib yatağın uzanını deyir. Dörd də çıxara bilməz. Dörd də çox vacibdir. Bir və üç yazacaq elə. Bir və üç varmı canımızda? Bir və üç aləmdir. Çünki onlar çıxarsın bir məna dəyişmir. Mətnin düzgün plan ardıcıllığı müdür? Plan ardıcıllığını. Baxaq, baxaq. İsrailli alim Bəhlulun güzəşdə tanışlıq arzusu kinayə cavab. Bir, tanışlıq arzusu. Tanışlıq arzusu israrlı alim, deyə sənə hər şey öyrənəcəm. Kinayəli cavab. Dörd, Bəhlulun güzəşdə. İki, deyə sənə hər şey öyrədərəm. Hə? Üç, bir, dörd, iki. Üç, bir, dörd, iki. Varmı? Üçdən başlayırsa cavab olacaq, ancaq C. Gəldi 18. 18. Mətnində tünd qara hərflər fermi ifadənin kontekstə görə qarşılığının işləndirici müdür? Tünd qara fermi üçün kontekstə görə qarşılığı. Bir tünd qara fermi üçün əvvəl bir tapaq. Bir tapaq əvvəl görə elə harda? Yeməyi yemək belə bilmirsən. Yemək yeməkli məlumatın yoxdur. Bilməmək, hə? Baxaq, 18-də. Bilmirsən, bacarmırsan. Bacarmamaq, bilməmək, məlumatı olmamaq. Nigarın bu yarışda qalib gələcəyini çox hiss etmişim, xeyr. Bəzi uşaqlar hələ də şeiri ifadə oxumaq bacarmırlar. Baxın, bacarmamaq, bilməmək. Cavab olacaq, beybəndir. Mətnində altına xətt çəkib ifadənin mənasını izah et. Baxaq onun mənasına. Ümumiyyətlə, yoldaşlar, mətnində nə qədər söz gördüm, mütləq görüntü mənasını çıxartmalısın. Mənasını izah et. Baxaq. İsrar etmək, bir şeyə sövq etmək. Yəni, israr edir. Məcbur etmək, israr etmək, sövq etmək. Hə? Deyə bilər ki, məcbur etmək, tələb etmək, sövq etmək, iddia etmək, hə? Təkid etmək. Yazıram bura, nə təkid etmək? Təkid etmək. Təkid etmək, yaza bilərsən, məsələn, sövq etmək, təkid etmək, israr etmək, dediyindən dönməmək, yaz qoy getsin. Hamısı düz çıxacaq. Dediyindən dönməmək, təkid etmək, israr etmək, məcbur etmək və s. Mətnə görə həm Şeyx Cünəd, həm də Bəhlul Danədə inatçıqardır fikrini doğru əsaslandırın. Bəli. Demək, birinci yazı oxşu, bax, diqqət. Bir, Şeyx Cünəd deyir ki, səni heç yerə buraxan deyiləm, istədiyimi öyrənəcəm. Elə deyir. Elə deyirmi? İkinci, deyir ki, ikinci, Bəhlul Danəndə ona görə inatçıqardır ki, Şeyx Cünəd dəfələrlə israr edəndən sonra deyir. İsrara isrardan cavab verir. Amma diqqətli olurum. Şeyx Cünəd ona görə inatkardır ki, Bəhlul Danəndəri heç yerə buraxmayacaqdır, istədiyini alacaqdır. Bəhlul Danəndə ona görə inatkardır ki, Şeyx Cünəd dəfələrlə israr edəndən sonra deyir. Yəni, bir dəfə o deyən kimi demir. Dəfələrlə israr edəndən sonra deyir. Elə deyib, deyə bilərik mi? Bəli. Daşa dönən şəhər Pompey şəhəri. Bizim İranın 79-cu ilində İtaliyanın indiki Neapol şəhərinin yaxınlığında yerləşən Vezuv vulkanı dumanlı işləri başladı.
Partlayış olacağını anlayan yerli xalq limana tərəf qaçmağa çalışdı. Gəmilərə minməyi bacaranlar bir daha geri dönməmək düşüncəsilə şəhərdə uzaqlaşmağa çalışırdılar. Bədbəxtdən onların yolunu dəniz qabarması kəsdi. Silkələnmədən yaranan nəhəng dalğalar gəmiləri sanki oyuncaq kimi şəhərin sahilindəki qaynar hava, lava dənizinə tərəf tullayırdı. Eyni vaxtda göydən isti qum dənələri şəklində kiçik daşlar yağmağa başladı. Bu daşlar yerə dəyən kimi partlayır və yerdəki ilkin insan itkisinə səbəb olurdu. Göl üzü tüstü və qaz buludları ilə örtülü olduğundan şəhər zülmətə bürünmüşdü. Şəhər sanki... Deyir ki, zülmətə bürünmüşdü. Şəhər sakinlərinin çaşqınlıq içində sağa-sola qaçırdılar. Onların içində həyəcandan istiqaməti səhv salıb Vezuviyə doğru qaçanlar belə vardı. Çıxış yolunu evlərə, zirzəmlərə sığınmaqda görən əhali, isti lava havada miqdarı kəskin şəkildə artan karbon qaz səbəbində boğulurdu. Bəziləri evlərin tavanını vulkanın tullantılarının ağırlığına dözməb çökməsi nəticəsində tələf oldular. Yerdə yaranan çatlardan çıxan zəhərli qazlar da ölməz səbəb idi. Faciə nəticəsində minlərlə insan bir anda yox oldu. Minlərlə lavanın şəhərin üzərini örtməsi nəticəsində görkəmli binalar, heykəllər, divar rəsimlər, məbədlər, bazarlar əsrlərlə gömülmüş vəziyyətə qaldı. Əsrlərlə dağılmış vəziyyətə. Geologlara görə insanların əsas ölüm səbəbi partlayışdan sonra havada yanan kükürt qazı olmuşdur. Daşa dönmə səbəbi isə vulkanik tozun bərkməsi olmuşdur. Hazırda qədim Pompei şəhərinin yerləşdiyi həmin ərazi dünyanın ən nəhəng açıq hava muzeyinə çevrilmişdir. Bir şəhər məhv olur, minlərlə insan isə həyatını itirir bir vulkanın nəticəsində. Düzgün fikirlər nə idi? Baxaq görə elə düzgün fikirlər hansılardır? Baxaq. Mətnə baxdı, məlumat yoxdur, mətnə bu qənaət gəlmiş olar. Vezuvi vulkanı Pompei şəhərinin məhvindən sonra dəfələ püskürmüşdü, belə məlumat yoxdur. Bir. Limana qaçıb gəmi ilə qaçmağa çalışanlar önünü dəniz qabarması kəsdi, bəli var. Vaxtla Pompei şəhərinin yerləşdiyi ərazinin yerini müəyyən etmək mümkün olmayıb. Belə bir qənaətə gələ bilməzsin. Çünki hal-hazırda açıq muzey idi ora. Pompei şəhəri dəniz sahilində yerləşirdi, qənaətə gəlmək olar. Çünki dənizə doğru qaçırdı cəmaat. 1 və 4 deyib. Mətnə əsasən cədvəlçi düzgün fikirlə müəyyən. Bizə düzgün fikirlər lazımdır. Diqqət düzgün fikirlərə. Vulkan püskürməsi zamanı insanların şüurlu şəkildə etdiyi gəmilər düzəldib şəhəri tərk edirdilər. Evlərə zirzəmə sığınırdılar. 2 sığınırdılar şüurlu şəkildə etdi. Vulkan püskürməsi zamanı insanların çaşqınlıqdan etdiyi təzədən Vezuviyə doğru qaçırdılar. Vezuviyə doğru qaçırdılar. Çaşqınlıq 2 və 4 deyib. Pompei ağasının ölüm səbəblərindən deyil. Nə ölüm səbəblərindən deyil? Baxaq. Yerdə yaranan çatlardan çıxan zəhərli qaz, bəli. Yerdə yaranan çatlardan çıxan zəhərli qaz, bəli. Qazla güclənmiş daşların yerə dəyə partlaması, bəli. Havada miqdarı kəskin şəkildə artan karbon qazı, bəli. Bax, bunların hər birisi var idi. Baxaq, növbəti. Tavanların vulkan tullantılarının ağırlığına dözməb çökməsi var. Təşkil edir ki, əhali sıxlıq yaradıb bir-birini ayaqlaması, bax, belə bir şey yoxdur. Sıxlıq söhbəti yoxdur. Cavab olacaq, girmişdə eyvəndir. 24. Mətnində hansı suallara cavab yoxdur? Baxaq görə elə, hansı suallara cavab yoxdur mətnində? Demək ki, Pompei faciəsi haqqında hansı yazılı mənbələrdə məlumat var? Belə bir şey yoxdur. Pompei həlak insanlar nəyə görə daşa dönmüşdülər? Çünki çuxurların bərkməsinə görə, hə, var. Pompeylər partlayış olacağını necə anlaya bilmişdilər? Belə məlumat yoxdur. 3. Pompei ərazisində nə vaxtdan qazın işlə aparmağa başlanmışdı? Belə bir şey yoxdur. Cavab olacaq. Hə. Pompei ərazisində nə vaxtdan qazın işlə aparmağa olacağını necə anlaya bilmişdilər? Hə, üzr istəyirəm. 4 yoxdur da, bəli, 4 yoxdur. 1-dən 4 yoxdur. Bax, 1-dən 4 yoxdur. 1 və 4 yoxdur. Məlumat üçün yoxdur. Cavab olacaq 1 və 4 deyibəndir. 25. Üzərində rəqim yazılmış sözlərlə bağlı düzgün fikir müəyyən edin. Bizə düzgün fikir lazımdır. Baxaq. Üzərində rəqim yazılmış sözlərlə bağlı düzgün fikir müəyyən edin. 25. Demək ki, rəqim yazılmış sözlərlə əvvəlcə bir baxaq. Demək ki, bədbəxtdən onların yolunu dənizin qabarması. 1. Dəniz qabarması. Sonra əsrlərlə gömülmüş. 3.
İki hara getdi? İkini də qoy gözümə dəysin. Hə, dözməyib çökməsi. Bu da var. Kömülmüş 3, 3, 2-dən 3 yazıblar. Hə, ola bilər səhv yazıblar da. Hə. 1. Lava dənizinə tərəf tullayırdı. Qaynar lava dənizinə tərəf tullayırdı. 2. Bu 3. Sonra təzədən yenə 3 qoyub. Gömülür ki, 4 qoymaq istəyirmişdən. Gömülür. Baxaq. Demək 25. Qabarmaq həqiqi. Müəllim oğlumu tərif edici ürəyim qabardı. Fərqli mənada, elə deyilmi? Bəli. 1. Dəniz məcazi, bəli, orada nəyidir, nədir bu, lava dənizi. Bu insan dənizi bizə azadlığımızı vəd edir. Fərqli mənada, mətnində işləndi məcazi, fərqli mənada, yəni insan dənizi də məcazidir. İkini biz necə götürə bilərik, ikini götürməyəcək. Çökmək həqiqi, solğun üzünə dərin bir çöp, bəli, 3, 1, 3. Solğun üzünə kədər, kədərin çökmək məcazidir, nədir, evlərin çökməyi həqiqidir. 3. 2 dənə soruşdur, cavab elə bir üçdür də, ikinci cibim. Digərə baxaq, gömülmək məcazi, qızıllar heç kimin bilmədiyi bir yerə gömülmüşdür, xeyli. Yanlışdır bu da. Cavab 1 və 3. Mətnində hansı fikirlərin təsdiqi var? Təsdiq, yəni həmin fikirlə öz əksini tapıb. Baxaq. Əhali xilas olmağı cəhd etsə də maniyələrlə qarşılaşdı. Bəli, çünki dəniz qabarması onları geri qaytardı. Bir doğru. Pompeydə arxitektura və incəsənət inkişaf etmişdi. Bəli, heykəllər, memarlıq qabıda və s. Hər il Pompey 2 milyon turist söhbəti yoxdur. Pompey ağasının yaşayış səviyyəsi çox yüksək idi, bunu deyə bilmərik. Cavab azı 1 və 2, yəni bir bəndir. Mətnə görə vulkan püskürməsi nə ilə müşahidə olunurdu? Dəniz qabarması 2, yerdə çatdan yaranması 3, 2, 3. 2-3 varmı? Cavab-cavab eləyim. Mətnindən belə nəticə çıxmır. Belə nəticə çıxmır. Bax. Bütün vulkan püskürmələri minlərlə insanın ölümü ilə nəticələnir. Bütün vulkan püskürmələri minlərlə insanın ölümü ilə nəticələnir. Bəli, var. Belə bir nəticə var. Bu getdi. Bütün vulkan... Bütün, yox, üzr istəyirəm. Bütün vulkan püskürmələri yox. Bütün yox. Söhbət bütünə gedir, xeyir. Vezuvdan bütün də yoxdur. Biri çıxmır, biri götürəcək. Vulkan püskürməsi bir şəhərin yer üstündə yox olması səbəb olmuşdur, bəli. Vezuv vulkanı müasir dövrdə də təhlükə olaraq qalmaqdadır, belə bir məlumat yoxdur. 3, 1, 3. Pompey şəhərinin dağılması təxminən 2000 il bundan əvvəl başlayıb, bəli, eramızın 79-cu ilində də, bəli. 1 və 3. Elə deyil, cavabcı beynəndir. Səbəb nəticə, bax. Şəhər zülmətə bürünmüşdür, səbəb nə idi? Səbəb nə idi? Elə deyil, bax bura yazır, diqqət, bax bura yazırsın. Demək, vulkanın tüstüsü nəticəsində göyüzünün tutulması. Yaz, vulkanın tüstüsü və qazının nəticəsində göyüzünün tutulması. Bax bura yazırsan ki, vulkan püskürməsi nəticəsində göyüzünün qaz və tüstü ilə tutulması şəhəri üzülmədə bürümüşdür. Vulkanı toz bərkimişdir, səbəb nə idi, nəticədə nə oldu? Bura yazırsan ki, bax bura yazırsan ki, adamlar və şəhər, daşa, baxın, daşa döndü. Döndü. Gör necə? Adana şəhər daşa döndü. Gəldik 30. Mətəsən cədvə tamamlar. Baxın, hökum doğrudur, yanlışdır, əsaslandı. Bəzi adamlar gəmi vasitəsilə Pompeydən uzaqlaşmağa nail oldular. Hə? Nail oldu, xeyr, bu yanlışdır. Çünki, əsasını yazırsan, bax, bura yazırsan ki, bax, bura, diqqət, bura yazırsan. Onlar qaçmağa çalışsalar da, dəniz qabarması onların qarşısını aldı. Belə bir fikir yaza bilərik mi? Bəli, yaza bilərik. Deyək ki, əsaslanımı yazdıq. Elə deyək, gəliş növbətiyə. Elə bir də nədir ki? Bir dənəsi ilə onu yazdırdı. Elə deyək, yoldaşlar, bir dənəsi yazdırdı. Belə dəyərli yoldaşlar, təşəkkür edirəm. İnşallah növbəti 20-ci sınav izahını da mən sizə təqdim edəcəm. Diqqətinizə görə təşəkkür edirəm.